Vəziyyəti ağırdı. Valla gedin ki, zarur versin. Ağlayalı orada yalvarmışam. Day, nələr day, nə qədər yalvardım, yaxardım, kömək eləmədilər. Bıraqmadılar bizi səhəri. İmkan vermədilər ki, səhəri girək. Sabunçu rayonu Ramana qəsəbəsi sakini Əliyev Firdovsi ağır xəstəliyi olduğunu, ailəsinin müalicə üçün maddi imkanının olmadığını deyir. Yardım üçün özünü sosial layihə kimi təqdim edən bir neçə televiziya verilişinə müraciət etsələr də, kömək ala bilməyən ailə çətin vəziyyətdən çıxmaq üçün yardım istəyir. Sensus olun başından. Müalicə gedir elə. Birinci kurs müalicə aldım. İkinci kurs müalicəni götürəndə özümü pis hissələdim. Getdim, bildim həkim, mən elə bir zəhərlənən kimi oluram. Mən elə bir ki, dərmanlar zəhərləyir. Həkim elə bir ki, dərmandan zəhərlənə bilməzsən. Göndərdi, səhərdən yoxlanmışdı oradan qan analizi. Uzidən keçdim. Yoxlandı, sol böyrəyim elə bir ki, təmiz diyanıb, sağ böyrəkdə fəaliyyətini itirir. Qanımı elə bir ki, zəhərlənməliyir. Həm insult olmuşam, həm də əməliyyat olmalısınız indi. Böyrəkdən əziyyət çəkirəm. İndi əməliyyat olmalısınız da. Əməliyyat üçün nə qədər pul lazımdır? Valla ki, mən əməliyyat demirlər mənə. Bilmirəm, mən deyiləcəyim. Mənə hal-hazırda deyirlər ki, dializə hazırlamaq lazımdır. Mən hələ bilmirəm. Yəni, məbləğ deyilməyib nə qədər lazımdır, yəni təxmin edin. Yox. Bu, bilinmir. Bundan əvvəl harasa müraciət eləmişsiniz? Bundan əvvəl sabunçu xəstəxanasına müraciət eləmişəm. İndi hal-hazırda orada yatıram. Prosto yuyulmaq üçün başımı yıxdırmalı idim. Ayaqlarım yuyulmalı idi. Onunla bağlı çıxmış. Onunla bağlı bir günlük çıxmışam.